Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi, ötən gün Lənkəranda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Ələt-Astara magistralının 171-ci kilometrliyində qeydə alınıb. Hərəkətdə olan Hyundai markalı yük maşını Belarus markalı traktorla toqquşub. Hər iki nəqliyyat vasitəsi idarə etməni itirərək yol kənarına aşıb. Hadisə yerinə Fünnin Lənkəran yanğından mühafizə hissəsinin texnikası, canlı qüvvəsi və Cənub regional mərkəzinin xilas ediciləri cəlb olunub. Yük maşınında sıxılıb qalan bir nəfər xilas olunub. Qəza nəticəsində xəsarət alan 3 nəfər, Lənkəran rayon sakinləri 38 yaşlı Amin Qafarov, 42 yaşlı Elməddin Cavadov və 27 yaşlı Samir Abbasov müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya çatdırılıblar. Qeyd edək ki, yol qəzasında ağır xəsarət alan 1997-ci il təvəllüdlü Samir Yusif oğlu Abbasov xəstəxananın reanimasiya şöbəsində ölüb, referans azın əldə etdiyi məlumata görə. Yol qəzasında vəfat edən Samir Yusif oğlu Abbasov nişanlı imiş. Bundan əlavə Samir Abbasov həm də Azərsun Əminsinin əməkdaşı olub. Bu barədə şəxsin iş yoldaşları sosial şəbəkədə məlumat yayıblar. O, ötən gün Lənkəranda baş vermiş ağır yol qəzasında vəfat edib. Allah rəhmət etsin.